Əziz müəllimlər, qəşəng quş yuvasıdır. Amma real deyil, balacadır. Aşağıdan asılıb. Bura heç bir quş gəlməz və yuva qurmaz. Bunu real eləmək olar da. Zəhmət olmasa, cəlb edin uşaqları real quş yuvası düzəltməyə. Çünki Bakı şəhərində sərçənin kökü kəsilir. Bir də deyirəm, sərçələrin kökü kəsilir. Çünki əvvəl divarın palçıqdan olurdu, orada yuva tapıb qururdular divarlarda. İndi hamısı sement suvağıdır, heç nə tapa bilmirlər, yuvasız qalırlar və kökləri kəsilir o. Ya açıqda qururlar, onda qarğalar gəlir, yumurtasını, balasını məhv edir. Zəhmət olmasa, mən çox xahiş edirəm bir vətəndaş kimi, müəllimlərdən, əmək təlim müəllimlərdən. Uşaqları cəlb eləyin, qəşəng yuvalar düzəlsin və yuxarıdan quşların yuva qura biləcəyi hündürlükdən bunu astırın. Sağ olun, salamat olun.